Başladı. Yox, mən təzədən səhv etdim orasını. 18 yaşından deyərdim bir 60 yaşına qədər olan xanımlar bizə müraciət edir. 18-dən yuxarı xanımlar hətta öz anaları bizə gətirir əməliyyata ki, həddindən artıq böyük sinələri var və pasiyent utanır. Bir xanımın bir özgüvəni yəni bərpa olunur əməliyyatlarla. Eyni tip görüntünü, eyni bədən quruluşunu biz sizə verə bilməyə bilərik bəzən. Sinə kiçiltmə əməliyyatlarında süd vermə azalır. Pasiyentlər nə qədər ki səhlənkar olacaqlar, açıq cərrahiyyə hər zaman olacaq. Doktor, neçə ildə əməliyyatlar icra edirsiniz? 2008-ci ildən tibb universitetini bitirdikdən sonra 2010-cu ildə iş fəaliyyətinə başlamışam və 2012-ci ildən demək olar ki, cərrah kimi fəaliyyət göstərmişəm və bu illərdən də bir elmi işlərlə məşğul olmuşam ki, hal-hazırda bir 10 elmi məqaləmiz var, bir kitabımız var, elmi kitabım. Tibb üzrə fəlsəfə doktoruyam və həkimlər həkimləşməsinin kafedə dosenti işləmişəm ki, bu illər ərzində də hər zaman demək olar ki, aparıcı bir cərrah kimi işləmişəm. Bəs ən çox hansı əməliyyatlarla bağlı sizə müraciət olunur? Abdominoplastika, sinə kiçiltmə, böyütmə, blefaroplastika, qol gərmə, liposaksiya. Yəni bu fəaliyyətim, yəni bu əməliyyatlar üzərindən olubdu. Demək olar ki, hətta 10 minlərlə bir əməliyyatım var. Yəni statistika bir hesablama oldu. Çünki elmi fəaliyyətlə məşğul olduğumdan mənə bu vacib idi. Hətta bir doktorluq dissertasiyam var idi və hal-hazırda da davam eləyir. Ona görə də yəni plastikadan sonra bir ümumi cərrah olduğumdan ümumi cərrah əməliyyatlar da icra edirəm. Bəs pasientləriniz kimlərdir? Ən çox hansı yaş aralığında sizə müraciət edirlər? Çox mənim üçün sevindirici bir haldır ki, mən ümumi cərrah qadın yəni cərrah olmuşam. Qadın cərrah olaraq da mentalitetimizə uyğun olaraq qadınlar müraciət edirdi. Hətta hicablı xanımlar daha çox müraciət edirdi və hərdən deyirdim mən ev xanımları ilə işləyirəm. Çünki və qeyd edirdim ki, bir qadın komandam var. Hətta anestezologumuz, bütün işçilər qadınlardan ibarət idi. Və bəylər də xanımlarını çox rahat şəkildə bizə həvalə edə bilirdilər ki, bir qadın cərrahı olaraq hətta onun istədiyini, hətta özləri deyir ki, doktorum, biz elə bilirik ki, siz bizim arzularımızı yerinə yetirəcəksiniz. Çünki bizim çəkdiklərimiz siz də bilirsiniz ki, nə istəyirik, nə görüntümüzün olacağını, arzularımızı sizinlə həyata keçirə bilirik. Ona görə də bu cəhətdən xanımlarla çox işləmişəm. Hər yaşda var. Bu əməliyyatlar elədir ki, bir xanımın bir özgüvəni yəni bərpa olunur əməliyyatlarla. Bu baxımdan hər yaşda, hətta 18 yaşından deyərdim bir 60 yaşına qədər olan xanımlar bizə müraciət edir. Əlbəttə ki, ailə qurduqdan sonra, övlad dünyaya gətirdikdən sonra daha çox müraciət edirlər. Elə 18 yaş dediniz. Bəs əməliyyatlar üçün müəyyən yaş məhdudiyyəti varmı? Yəni müəyyən yaşa görə əməliyyatdan imtina etmək olarmı? İşlədiyim dövrdə ən çox sinə böyütmə, daha doğrusu sinə kiçiltmə, böyük sinəli pasiyentlər mənə müraciət ediblər. Bu ən çox da 18-dən yuxarı xanımlar. 18-dən yuxarı xanımlar hətta öz anaları bizə gətirir əməliyyata ki, həddindən artıq böyük sinələri var və pasiyent utanır. Dərsə gedə bilmir, hətta deyir doktor instituta qəbul olunub gedə bilmir, dərsə utanır, evdən bayıra çıxmır. Demək olar ki, sosial həyatı sıfırlanıbdır. Bu baxımdan bu əməliyyatlar, sinə kiçiltmə əməliyyatları daha çox olub. Yəni 18-dən sonra bu əməliyyatlar daha çox müraciət edibdir. Amma dediyim kimi digər əməliyyatlar da qarın gərmə, ölçü kiçildilməsi əməliyyatları, yəni bədən ölçünün kiçildilməsi əməliyyatlarımız daha çox xanımlar bizə müraciət edirlər. Bir sualda maraqlıdır. Son vaxtlar qadınlar, bizim xanımlar arasında geniş yayılıb bədən şəkilləndirmə əməliyyatları çox icra olunur. Bu əməliyyatlarda əsasən bir neçə əməliyyat eyni vaxtda icra olunur. Məsələn, liposaksiyadır, mammoplastikadır və s. Siz cərrah olaraq necə hesab edirsiniz? Eyni vaxtda bir neçə əməliyyatın icrası düzgündürmü? Ümumiyyətlə, maksimum neçə əməliyyatı eyni vaxtda icra etmək olar? Bu pasiyentdən asılıdır. Yəni fərdi yanaşma olmalıdır. Əlbəttə ki, bizə yaxınlaşanda xanım istəyir ki, birdən-birə bütün əməliyyatları icra eləsin və tam olaraq özündə görmək istədiyi bütün əməliyyatlar icra olunsun. Hətta mən Daşkəndə gedirəm, Özbəkistana gedirəm. Orada pasiyentlər yəni bu fikirlə yaxınlaşır bizə ki, onlar da bilmirəm bilirsiniz yoxsa yox, bir 30 yaşda demək olar bir 4-5 övlad dünyaya gətirirlər və xanım demək olar ki, bədən quruluşunu tam deformasiya
reanimasiya olunur. Qarın nahiyədə sallanma, sinə sallanması və gələn zaman bütün əməliyyatlar olunsun. Mən tam 18 yaşında olduğum kimi görünmək istəyirəm. Yəni bu tərzdə görünmək istəyirlər hər halda. Və əlbəttə ki, müayinələr. Müayinələrdən sonra qərar veririk ki, hansı əməliyyatları icra eləmək olar. Yəni 3 əməliyyat, 4 əməliyyat. Yəni belə bir protokol yoxdur ki, pasiyentə 4 əməliyyat icra eləyə bilərsən, 5-ci qadağandır və yaxud 3 əməliyyat icra eləyə bilərsən, 4-cü qadağandır. Analizlər verirlər. Analizlərdən sonra biz yəni baxırıq, hər hansı bir göstəricində dəyişikliklər varsa, əlbəttə ki, o göstəriciləri aradan qaldırdıqdan sonra bir konsultasiya edirik. Anesteziyoloqun da konsultasiyası olur. Çünki biz bir qrup şəklində bu əməliyyatlar icra olunur. Əgər bu orqanizm bu əməliyyatları götürə biləcək bir durumu varsa, yəni bir 2-3 əməliyyat icra edə bilirik. Hamiləlikdən sonra əzələ sallanmasına görə yəqin ki, müraciətlər olur. O zaman bədəndən müəyyən həcmdə piy çıxarılır. Bu piyin çıxarılması ilə bağlı hansısa bir məhdudiyyət varmı? Tutaq ki, müəyyən maksimum nə qədər piy çıxarıla bilər, yoxsa bu pasiyentin çəkisi ilə tənzimlənir? Əlbəttə ki, çəki ilə tənzimlənir və hər bir mənə elə gəlir həkimin özünə qoyduğu bir qadağalar var ki, nə qədər yəni piy çıxaracam və yaxud da bundan sonra nə baş verir? Bu illərlə olur. Dediyim kimi, əlbəttə ki, mən də bir həkim olaraq mən də istəyirəm ki, öz pasiyentimdə birdən-birə çox gözəl bir nəticə versin. Amma olarmı? Yəni 5 litr çəkdin, 10 litr çəkdin və yaxud da 10 kilo bir toxuma çıxartdın bədəndən və o bədən indeksi var. Bədən indeksinə uyğun gəlməlidir sən icra elədiyin. Çünki birdən-birə pasiyent züval itkisi verə bilmərsən, birdən-birə toxumanın xaric olunandan sonra onda baş verəcək fəsadları yarada bilmərsən. Əlbəttə, hamı bir-birinə bənzəmək istəyir. Hamı istəyir ki, birdən-birə yəni bu sosial şəbəkədə gördüyü xanımlar kimi görsənsin. Dediyim kimi, o fərdi yanaşılma olmalıdır. Çəkidən asılı olaraq yanaşılma olmalıdır. Yaş həddinə görə yanaşılma olmalıdır. Hamiləlik keçirmiş pasiyentlərdə əgər diastazın boşalması, yəni əzələnin boşalması varsa, bu zaman nə baş verir? Qarnın bir önə durmuş görüntüsü baş verir. Nə qədər qarnı yıxsa da, nə qədər idman etsə də, pəhriz saxlasa da bu görüntünü aradan qaldıra bilmir. Yəni biz xanımların ən böyük kompleksidir. Yəni narahatçılığıdır. Yəni rahatsız edən bir durumdur ki, hətta dəri sallanması yoxdur. Qarnında nə dəri sallanması var, nə bir çox görünən piylənmə var, amma qarnı önə durur. Bunun səbəbi nədir? Əzələ boşalması diastazın yəni olan bir boşluğudur. Xanıma deyirsən, qarnını özünə çək, tam şəkildə özünə çəkmiş olur, bir düz görüntü olur. Bunu əməliyyatla aradan qaldıra bilirik, bu görüntünü. Əlbəttə, əməliyyatla aradan qaldıra bilirik. Kiçik bir kəsimlə qasıq üstü nahiyədən kəsim edirik və tam əzələ boyu olaraq həmin o diastazın sorulmayan sapla tikirik və düz qarnı, istədiyi o dümdüz qarnı yarada bilirik. Bəs doktor, hamıda eyni nəticə alınır, yoxsa bütün pasiyentlərdə eyni olmur? Əlbəttə eyni olmur. Bir pasiyentlərə biz bunun izahını da veririk ki, yəni skeletindən asılıdır, genindən asılıdır, yediyin qidalardan asılıdır, hormonlardan asılıdır. Eyni tip görüntünü, eyni bədən quruluşunu biz sizə verə bilməyə bilərik bəzən. Və yaxud da xanımın dediyim kimi qarnında gələn zaman deyir, həddindən artıq bir köpmə olur. Adicə bir su içdim, adicə bir qidadan dümdüz qarnım axşama doğru sanki şar şəklində üflənmiş olur. Əlbəttə biz onu yönləndiririk terapeutə, onun müalicəsi ilə məşğul olur, ondan sonra əməliyyat edirik. Çünki bu görüntü ilə yenidən rastlaşa bilərik. Həmkarlarınız tərəfindən, xüsusən də plastik cərrahlara aiddir. Bəzən bir hansı əməliyyatdan sonra müəyyən fəsadlar ortaya çıxır, bəzən xoşagəlməz hallar, ölüm halları ilə üzləşirlər. Sözsüz ki, əməliyyat elədi ki, tibbi əməliyyat risk mütləq var. Amma bəzən bir əməliyyatdan sonra həkimin bütün karyerası qaralır, belə deyək. Belə hallar da var. Bunlarla bağlı nə deyə bilərsiniz? Belə hallar bəli çoxdur. Yəni pasiyentlər açığı deyim ki, sanki
bir necə deyim, biz öz həkim olaraq da pasiyentləri bölürük. Hansı pasiyenti əməliyyat eləyə biləcəksən və o sənə gələcəkdə nə narahatçılıq yaradacaq. Yəni pasiyentin izahını verirsən. Bax dediyim kimi bayaqdan bu haqqda danışıram. Mən pasiyentə izah edirəm ki, mən sənə əməliyyat eləyəcəm, amma dümdüz qarnı istəyirsənsə, mən bəzən deyirlər taxta kimi qarnım olsun. Bu qarnı əldə etmək üçün sən də mənə kömək etməlisən. Yəni bir əməliyyatla izahını belə veririk ki, mən sən diastazı yığacağam. Diastazı həddindən artıq yığarsamsa, nə olar? Orqan çaşmazlığı yaranar. Yəni sənin qarın daxili təzyiqin çoxdursa, mən onu həddindən artıq yığsam, sənin ağciyərləri və ürəyinə yüklənmə olacaq. Biz buna poliorqan çaşmazlıq deyirik. Yəni orqanların çatışmazlığı. Nə olur? Nəfəs ala bilmirsən, hava çaşmazlığı yaranır. Yəni sənin qarnın öyrəşibdir önə durmağa və mən onu sıxıram, gipsləşdirirəm ki, bundan sonra belə qalmalısan. Bu qalışa, bu orqanizmin dözəcəkmi? Dözməsi üçün mən əməliyyat zamanı aparatda o göstəricilər verir bizə. Və mən o zaman əlimi saxlayıram. Qarın daxili təzyiq nə qədər icazə verirsə mənə, mən o dərəcəyə qədər qarnı yığıram. Və əməliyyatdan sonra nə baş verir? Bu xanımın dediyim kimi qarnında bir terapevtik problemi var. Qidalardan əlaqəli köpmə olur, bağırsaqla əlaqəli bir köpmələr olur. Və qarnı istədiyi kimi tam düz verə bilmirsən və yaxud da qarnın ön divarı həddindən artıq piylidir. Arıqla gəl deyirsən, arıqladım. 5 kilo, 10 kilo arıqladı, amma qarnın ön divarında az miqdarda olsa bir piylənmə var. Məsələn, mən onun o piylənməsini aradan götürmürəm. Çünki mən onu da etsəm, altdan bir kəsimlə qarnın alt hissədən də kəssəm, nə baş verəcək? Qidalanmanı tam pozacağam və nekrozlara səbəb olacaq. Mənim bir pasiyentim var, mədək işitmə əməliyyatından sonra gəldi mənə. Mən onun dəri və dəraltı toxumanı tam olaraq yığmışam və tam nəticə vermişəm. İllər keçib, illər keçəndən sonra pasiyent mənə yaxınlaşıb 20 kilo alıbdı. Həddindən artıq böyümə bədəndə, tikişlərdə genişlənmə, dəri genişlənir və pasiyentə izah edirsən ki, sən həddindən artıq çəki aldığından səndə belə bir deformasiya olub. Bədəndə əlbəttə ki, ikəlmələr olacaq, böyümələr olacaq. Bunu pasiyent bilməlidir. Yəni, bundan sonra şikayət eləmək, bundan sonra həkim üstünə gəlmək ki, mən 4 ildən sonra belə bir nəticəm olub, yəni məni necə əməliyyat eləmişdin ki, belə oldu. Orada əlbəttə həkimin heç bir günahı yoxdur. Bugün həkimlər bu tip pasiyentlərdən əziyyət çəkirlər. İllər keçəndən sonra, 4 il, 5 il keçəndən sonra geri dönüş edirlər. Mənim tutalım podruqam, dostum və yaxud da qonşum əməliyyat olundu, daha gözəl görünür. Amma mən niyə 4 ildən sonra ona bənzəmirəm? Bunun əziyyətini çəkir bugünkü gün həkimlər. Bunun da izahını veririk və izah versək belə hər bir insanın özünün bir xüsusi deyərdim psixoloji durumu olur. Mənə elə gəlir onunla əlaqəlidir. Yəni bunu hələ biz həkimlər bilmirik ki, burada nə edək? Necə bir özümüzü qoruyaq? Bir qoruyacaq bir qüvvəmiz yoxdur. Sinə kiçiltmə əməliyyatlarından və yaxud da sinə böyütmə əməliyyatlarından danışdınız. Bu hamiləlikdə hansısa problem, risk yarada bilirmi xanımlar üçün? Deməli, sinə böyütmə əməliyyatlarında ciddi bir risk görmürük. İmplant əzələ altına qoyulur və demək olar ki, sinədə heç bir narahatçılığımız olmur. Yəni hamiləlikdən sonra ən çox narahat eləyir pasiyentləri süd verə biləcəmmi? Süd vermə prosesini tam rahat şəkildə icra edə bilirlər. Sinə kiçiltmə əməliyyatlarında süd vermə azalır. Çünki biz bir kiçiltmə əməliyyatında adından da göründüyü kimi sinəni kiçildirsən. Sinəni kiçildən zaman istər-istəməz biz süd vəzisinə toxunuruq və az miqdarda orada indi kiçilmə dərəcəsinə görə baxır, axacaqlardan götürürük və axacaqlar azalır. Bu xanımlarda süd vermə azala bilər, amma bu əməliyyat süd vermə olmayacaq deyəcək bir şey deyil. Çünki normalda heç əməliyyat keçirməmiş xanımda da bəzən genetik, hormonal, psixoloji durumdan asılı olaraq heç süd vermirlər.
süd verə bilmirlər hətta. Ona görə də bu yəni əməliyyatdan sonra süd vermə olmadı, azaldı. Yəni bu şeylərlə əlbəttə ki, rastlaşa bilərlər. Yəni bu da hətta bu bizim dünya qaydalan sistemində də var ki, yəni sinə kiçiltmə əməliyyatında süd vermə olmaya bilər və azala bilər. Son vaxtlar xanımlar müraciət edirlər xərçəng riskinə görə süd vəzninin götürülməsi əməliyyatına. Bu necə? Yəni xərçəng təhlükəsinin qarşısını ala bilir? Əlbəttə ki, genetik olaraq və sinədə hər hansı bir narahatçılıq görünürsə, yəni xərçəng önü bir problem görünürsə, burada yəni tam hamı da sinəni götürəcək deyici bir şey yoxdur. Yəni onkoloji bir risk varsa, onkoloji görüntü varsa, genetik olaraq və ya bilirsiniz də dünya ulduzları belə bir əməliyyatlar icra edir. Amma bizdə onu icra eləmək dəbdə deyil deyərdim. Niyə dəb deyirəm? Çünki bu bir psixoloji olaraq xanımın tam olaraq rahatlandırmaz. Hər halda amma orada hüceyrə varsa, yəni xərçəng hüceyrəsi görüntüsü varsa, müayinələr nəticəsində bu bəlli olur. Əlbəttə ki, sinənin götürülməsi daha məqsədə uyğundur. Son vaxtlar xanımlar, plastik əməliyyat edən xanımlar hamısı bir-birinə oxşayır. Burunlar eyni, dodaqlar şişirdilmiş dodaqlar. Həm həkim kimi, cərrah kimi, həm də bir xanım kimi sizin münasibətinizi öyrənmək istəyərdik buna. Siz bilirsiniz ki, mən illərdir bu işlə məşğul olmuşam. Mənə hər zaman yaxınlaşanda mən deyirəm ki, mən bacarmıram. Axırda bu cümlədən istifadə eləmişəm. Mən bacarmıram böyütmə əməliyyatlarını. Yəni söhbət sarğı nahiyəsindən, yəni popo böyütməsindən gedir. Yəni axır zamanlar mən bacarmıram onu etməyi. Mən çox təbiiliyi sevirəm. Yəni öz pasiyentlərim bilir ki, təbii, düzgün bir formanı sevən bir doktor olmuşam. Yəni elə də davam edirəm. Amma 2026-cı ilin dəbidir ki, yəni doğal bir görüntü. Təxminən 20-30 il əvvəl hazırda laparoskopik icra olunan əməliyyatların çoxu açıq cərrahiyyə ilə icra olunurdu. İstəyərdim bu laparoskopiyanın avantajları, disavantajları ilə bağlı danışasınız və ola bilərmi ki, nə vaxtsa bu minimal invaziv cərrahiyyə belə deyək də ənənəvi cərrahiyyəni tamamilə əvəzləsin, yoxsa elə həmişə açıq əməliyyatlara ehtiyac olacaq? Pasiyentlər nə qədər ki səhlənkar olacaqlar, açıq cərrahiyyə hər zaman olacaq. Amma mini-invaziv cərrahiyyənin müasirləşməsi deməkdir. Yəni müasir dövrdür, müasirləşmək lazımdır. Biz də bu yolla gedirik. Yəni laparoskopik cərrahiyyə Azərbaycana da gələndə hamı dedi, yox bu lazer şüalarıdır, bu lazerdir, yandırır, qaraciyərə təsir eləyir və sonraki dövrlərdə hamı, yəni məsələn öd daşı xəstəliyini sırf üstünlük verdilər ki, laparoskopla icra etsinlər. Hal-hazırki dövrdə plastikada da bu özünü göstərdi. Əvvəlki dövrdə adicə məsələn lipomanı nə edirdilər? Kəsirdilər. Bir belə kəsiklə hər hansı bir qol nahiyəsində, bud nahiyəsində, kürək nahiyəsində xüsusi bir pi toparlanması var idi. Yəni buna lipoma deyirdik. Bunu xaric etmək üçün bir belə kəsiklər icra olunurdu. Amma indi nə oldu? Mini-invaziv çıxdı, liposaksiyalar dəbə düşdü. Liposaksiyalar zamanı isə biz o lipomatik cihazından biz istifadə edirik. Həmin o piyin liposaksiya eləyib və heç bir kəsik atmadan balaca bir dəlik açmaqla bu olan yəni lipomanı aradan qaldıra bildik. İndiki dövrdə də demək olar ki, bu üsullarla üzgəlmə əməliyyatları endoskopik yolla yəni icra olunur, mini-invaziv yolla ən çox da qaş qaldırmalara, düzdür, hələ üz nahiyəsində gəlib çıxa bilməmişik. Amma yəqin ki, gələcəkdə də onlardan da istifadə olunacaq. Məsələn, qarın nahiyəsində diastazın yığılması üçün kəsimə ehtiyacı yoxdursa, laparoskopla hal-hazırda bütün dünya cərrahları bunun üzərində çalışır ki, laparoskopik yolla biz diastazı yığaq, yəni böyük bir kəsim atmasın. Yəni dərdə sallanma, boşalma yoxdursa, piylənmə yoxdursa, sırf diastazı aradan qaldırmaq üçün bundan istifadə edək. Hal-hazırki dövrdə qrıjaların əməliyyatı demək olar laparoskopla icra olunur. Yəni tam olaraq avantajlıdır və bəli bu avantajdan da bizim də xalqımız, həkimlərimiz və pasiyentlərimiz istifadə edir. Doktor, 15 ilə yaxındır dediniz, cərrahi əməliyyatlar icra edirsiniz. Bəs xüsusi belə ürəyinizcə olan əməliyyat varmı ki, ona belə xüsusi həvəslə girirsiniz o əməliyyata? Vallahi mən sizə deyim ki, ilk öncə sevmədiyim əməliyyatları indi sevməyə başlamışam. Birinci mən hər zaman əməliyyat eləyəndən sonra, yəni
özüm o əməliyyatı sevməliyəm, görüntünü özüm sevməliyəm. Əgər özümə xoş gəlirsə o görüntü, mən bilirəm ki, pasiyent də qane eləyəcək. Əməliyyatdan sonra yəni mənim işçilər bilir də, yəni əməliyyat otağının işçiləri bilir ki, bir 5 dəqiqə, 10 dəqiqə özüm orada bir yəni baxış keçirdirəm pasiyent ayrılana kimi ki, görüm mən nə etdim. Əməliyyatdan sonra nə baş verdi? Çünki bu xanım, ən çox xanımlara deyirik, düzdür, indiki dövrdə kişilər də bu əməliyyatları sevirlər. Xanım özünü necə hiss eləyəcək, öz güvəni artacaqmı? Və yaxud da illər keçdi, bu pasiyentləri mən gördükcə yanıma qaydanda əməliyyatdan öncə bir 10 gün deyim, 2 həftə öncə gördüyüm xanımı mən 2 həftə sonra tamam başqa ruhda gördüm, tamam başqa bir görüntüdə gördüm, gözlərində bir ışıltı gördüm, özgüvən gördüm. Bu baxımdan hansı əməliyyatı çox sevdim? Deyərdim sinə kiçiltmə əməliyyatını çox sevdim. Yəni sinə böyüdən zaman da sevinirlərmi? Sevinirlər, bir özgüvən artır. Amma kiçiltmə əməliyyatları daha çox pasiyentə özgüvən yaradır, daha çox sanki uşaqlaşırlar bunlar. Çünki böyük bir görüntüdən kiçik bir görüntüyə sahib olurlar. Sanki sevincləri artır, istəklərinə qovuşurlar. Niyə? O ağırlıq verir, çiyində ağırlıq, dəridə, dəri altında qıcıqlanmalar verir, qaşınmalar verir, ürək sıxıntıları verir, təng nəfəslik verir. Yəni birdən-birə 4-5 xəstəlikdən azad olurlar. 4-5 istəkdən, o narahatçılıqdan azad olurlar. Bu baxımdan daha çox həm sağlamlıq, həm psixoloji, həm ruhi cəhətdən bir rahatçılıq yaradırdı. Mən o əməliyyatları sevməyə başlamışam. Kişi pasiyentləriniz də dediniz olur. Bunlar ən çox hansı əməliyyatlar istəyirlər? Bunlar hamı qarından şikayət edir, kişilər də qarından şikayət edir, amma kişilərdə bu əməliyyatı kəsimlə yox, mini-invaziv yolla icra eləmək daha məqsədə uyğundur. Çünki kişilərdə qarın daxili təzyiq çox olur və onu dəri sallanması demək olar ki, kişilərdə olmur. Sadəcə yox, dərinin altına yığılan bir piydən narahatçılıqları var. O da mini-invaziv yolla aradan qaldırırsan daha rahat olur onlar üçün bu əməliyyat. Bir də sinələrdə sinə böyümələr, kişilərdə sinə böyümələr daha çox olur axır zamanlar. Bu da yəqin ki, hormonal fonda olur. Bilmirəm, sportla məşğul, idmanla məşğul olurlar, idmanla əlaqəli bir xüsusi dərmanlar var, onlardan içirlərmi olur. Hormonal fonda böyümələr olur ki, həddindən artıq, yəni illər keçdikcə bu pasiyentlər artır. Yetkinlik yaşında yetkinlik yaşında çox olur və yetkinlik yaşından 18-dən sonra, yəni 20, 22 yaşda, 25 yaşa qədər demək olar ki, pasiyentlər bu əməliyyatlar artıbdır. Ən gənc və ən yaşlı pasiyentləriniz xatırlayırsınızmı kimlərdir? Yəni yaş baxımından. Ən çox mənim xatırımda qalıbdı. Dediyim kimi 18 yaşında, 18 yaşı tamam olub, hətta bir həftə sonra o anası gətirib mənim yanıma ki, həddindən artıq sinəsi böyük qız olubdu. Yəni gigant bir sinə olubdu. Balaca bel, sümük xırda, amma gigant sinə. Yəni o mənim heç vaxt yadımdan çıxmır. Belə şortik yayı da geyinib gəlmişdi yanıma. Yəni mən onu əməliyyat eləyəndən sonra onun o üzündə olan o sevinç hissini heç vaxt unutmuram ki, azad elədiniz də məni. Mən yəni özümü çox xoşbəxt hiss edirəm. Bəlkə də həyatda ilk dəfədir ki, bu qədər özümü xoşbəxt hiss edirəm. Yəni onu heç vaxt unutmaram. Və bir də bir xanım olubdu, yaşlı xanımımız olub, 62 yaşı var idi. Biz ona implant qoyduq. Sinə böyütmə əməliyyatı icra elədik ki, hər zaman deyir arzum olubdu, sinəmi böyüdüm. Və biz ona implant qoyduqdur. Oradan da implant qoyma əməliyyatı zaten 30 dəqiqə çəkəcək bir əməliyyatdır. Böyük bir əməliyyat deyil, yəni saat baxımından. Xanımın bütün göstəriciləri uyğun gəldi. Yəni dediyim kimi kardioloq, rentgen, yəni qan analizi verdik, anestezoloqun baxışı oldu və biz bu əməliyyatı icra elədik. Ondan sonra da bir də o heç vaxt yadımdan çıxmır ki, onun üzündə olan o təbəssüm heç vaxt mən unutmaram. Yəni arzularım olub da bu illər ərzində ən böyükdür arzum olubdu. Biz onu həyata keçirdik.